Salam dostlar, İngilis dilindəki o məşhur, biraz da qorxulu görünən perfect zamanları var ha. Bax, bugün onların sirrini açmağa hazırsınız. Gəlin bu mövzunu birlikdə çox sadə, başa düşülən bir şəkildə həll edək. Yəqin ki, çoxunuzun bu suala cavabı hə olacaq. Düzdür? Have been doing, had done. Bütün bunlar açığı çox vaxt adamın beynini qarışdırır. Elə bilirsən, heç vaxt başa düşməyəcəksən. Hamımız bu yoldan keçmişik. Amma inanın mənə, heç də göründüyü qədər qorxulu deyil. Baxın, bütün məsələnin açarı budur. Bu zamanların hər birinin əslində çox sadə bir işi, bir vəzifəsi var. Onları mürəkkəb qaydalar yığını kimi yox, hərəsi öz işini görən bir alət kimi düşünün. Və biz bu gün birlikdə onların hər birinin nə işə yaradığını öyrənəcəyik. Hazırsınızsa, başlayaq. Yaxşı, gəlin birinci hissəyə keçək. Burada söhbət tamamlanmış hərəkətlərdən, yəni sadə bitmiş zamanlardan gedəcək. Bu zamanların əsas dərdi, belə deyək, nəticədir. Yəni, işin nə vaxt görüldüyü yox, onun bitməsi və bu günümüzə olan təsiri önəmlidir. Və bu qrupun ilk üzvü, indiki bitmiş zaman, yəni present perfect. Baxın, bunun əsas vəzifəsi nədir? Keçmişdə olan bir hərəkəti indiki zamanla əlaqələndirmək. Yəni, o sanki keçmişlə bugün arasında bir körpü salır. Keçmişdə olan bir şeyin indi, bu an üçün nə mənosu var? Bax, bu zaman bizə bunu deyir. Bəs konkret olaraq harda işlədirik? Məsələn, həyat təcrübələrimizdən danışanda, ya da elə bir hərəkət olub ki, nəticəsi göz qabağındadır və ya indicə bir an əvvəl bitən bir iş üçün. Burada ən vacib məqam nədir bilirsiniz? Dəqiq vaxt önəmli deyil. Dünən saat 5-də kimi ifadələr yoxdur. Önəmli olan nəticədir, təcrübənin özüdür. Bax, bu cümlə hər şey izah edir. I have lost my keys. Nə deməkdir bu? Mən açarlarımı itirmişəm. Bəlkə dünən, bəlkə də 10 dəqiqə əvvəl itirmişəm, fərqi yoxdur. Əsas məsələ odur ki, mənim indi açarım yoxdur və qapıda qalmışam. Görürsüz, bütün fokus indiki nəticədədir. İndi gəldik mənim ən sevdiyim izahlardan birinə. Keçmiş bitmiş zaman, yəni past perfect. Bunun çox gözəl bir adı var. Keçmişin keçmişi. Yəni təsəvvür edin, keçmişdə iki hadisə olub. Biri o birindən daha əvvəl baş verib. Bax, o daha qədim olanı, daha keçmişdə qalanı göstərmək üçün bizə bu zaman lazımdır. Super məntiqli deyil? Bu klassik nümuniyaya baxın, hər şey aydın olacaq. When I arrived, the train had left. Mən stansiyaya çatanda qatar artıq getmişdi. Hansı hadisə daha əvvəl olub? Əlbəttə ki, qatarın getməsi. Bu, keçmişin keçmişidir. Mənim çatmağım isə sadəcə keçmişdir. Ardıcıllıq super aydındır. Bu qrupun son üzvü isə gələcək bitmiş zaman, yəni future perfect. Mən buna deadline zamanı deyirəm. Niyə? Çünki bu zaman gələcəkdə qoyduğumuz bir son tarixə, bir möhlətə qədər hansısa işin artıq bitmiş olacağını bildirir. Məsələn, deyirsiniz ki, I will have finished the report by 5 p.m. Yəni, saat 5-ə qədər hesabatı bitirmiş olacağım. Bu o deməkdir ki, saat 5 olanda ya da 5-dən sonra mənə zəng eləsəniz, hesabat artıq hazır olacaq, iş bitmiş olacaq. Aydındır. Gələcəkdəki bir nöqtəyə qədər tamamlanmış bir hərəkət. Yaxşı, gəlin indi ikinci hissəyə keçək. Burada fokusumuz artıq nəticə yox, prosesin özü olacaq. Bunlar davam edici bitmiş zamanlardır, mən bunlara zəhmətkeş zamanlar deyirəm. Çünki onların bütün dərdi bir işin nə qədər müddətdir davam etdiyini, prosesin özünü vurğulamaqdır. Və ilk zəhmətkeşimiz indiki bitmiş davam edici zaman. Bu zamanın bir dənə əsas sualı var. Nə qədərdir? Yəni, bir hərəkət keçmişdə başlayıb və çox güman ki, hələ də davam edir, ya da indicə bitib. Bax, bu zaman həmin prosesin nə qədər çəkdiyinə fokuslanır. Bu cümlədəki o gərginliyi, o emosiyanı hiss edirsiniz. I have been waiting for you for 2 hours. Yəni, mən səni düz 2 saatdır gözləyirəm. Burada sadəcə gözlədiyinizi demirsiniz. Vurğunu o 2 saatin üzərinə qoyursunuz. Prosesin uzunluğu, müddət. Bax, bütün məsələ budur. Növbəti zəhmətkeşimiz keçmiş, bitmiş, davam edici zamanda. Bu da eyni ilə nə qədərdir sualına cavab verir, amma keçmişdə. Yəni, keçmişdəki bir hadisə baş verənə qədər başqa bir iş nə qədər müddətdir ki, davam edirdi. Bu, sanki keçmişdəki bir səhnəyə daha çox detal, daha çox kontekst qatır. Məsələn, bu cümləyə baxın. He had been running for 3 hours when I saw him. Mən onu görəndə o artıq 3 saat idi ki, qaçırdı. Bu cümlə bizə nə deyir? Mən onu görəndə niyə təng nəfəs idi, niyə yorğun görünürdü? Çünki o ana qədər artıq 3 saatlıq bir prosesin içində idi. Bax, həmin anın arxa planını, səbəbini bu zamanla izah edilir. Və gəldik çatdıq ən vacib hissəyə. Hər kəsin beynini qarışdıran o məşhur sual.
nəticə yoxsa müddət. Yəni, nə vaxt sadə bitmiş zaman, nə vaxtsa onun davam edici formasını işlətməliyik. Gəlin bu iki zamanı qarşı-qarşıya qoyaq və fərqi bir dəfəli anlayaq. Bax, bu müqayisə hər şeyi həll edir. Soldakı cümləyə baxın. I have painted the wall. Yəni, divarı rəngləmişəm. İş bitib. Nəticə, tərtəmiz rənglənmiş divar. İndi sağdakına baxın. I have been painting the wall. Yəni, mən divarı rəngləməkdəyəm. Üst başım rəng içindədir, fırça əlimdədir, işin tam ortasındayam. Görürsünüz fərqi? Biri tamamilə nəticəyə, digəri isə davam edən prosesə fokuslanır. Yaxşı, onda gəlin sizi yoxlayaq. Tutaq ki, 2 ay əvvəl ingilis dili öyrənməyə başlamısınız və hələ də bu proses davam edir. Bunu ingiliscə necə deyərsiniz? Fokus nəticədədir, yoxsa prosesdə? Biraz düşünün. Tamamilə doğru. Cavab belə olmalıdır. I have been learning English for 2 months. Niyə? Çünki siz hələ də öyrənirsiniz. Proses davam edir və siz 2 aylıq müddəti o prosesin nə qədərdir davam etdiyini vurğulamaq istəyirsiniz. Afərin. Əla, artıq nəzəriyyəni demək olar ki, həll etdik. İndi gəlin ən praktik hissəyə keçək. Bir neçə qızıl qayda və danışıqda işinizə yarayacaq super məsləhətlər. Bax, bu cədvəl bir növ bizim kopya kağızımızda. Öyrəndiyimiz hər şeyin qısa xülasəsi buradadır. İndiki bitmiş zaman nəticəyə fokuslanır, açar sözləri just, yetdir. Keçmiş bitmiş isə keçmişdəki ardıcıllığı göstərir, by the time, before kimi sözlərlə işlənir. Davam edici zamanlar isə nə qədərdir sualına cavab verdiyi üçün hər ikisində for və since açar sözlərini görə bilərsiniz. Bu cədvəli yadda saxlayın, danışanda çox kömək olacaq. Və danışıq üçün 2 super vacib məsləhət. Birincisi, qısaltmalardan çəkinməyin. He has yox, his deyin. Bu sizi daha təbii göstərəcək. Və ikincisi, bu bəlkə də ən vacib qaydadır. Əgər cümlədə yesterday, last week, in 2010 kimi dəqiq bir keçmiş zaman varsa, present perfect'i unudun. Düzgün cavab həmişə sadə keçmiş zamandır. I saw him yesterday. Bu qədər sadə. Bu səhvi çox adam edir, siz etməyin. Beləliklə, bugün gördük ki, bitmiş zamanlar heç də qorxulu deyilmiş. Hər birinin öz məntiqi, öz vəzifəsi var. Biri nəticəyə baxır, biri prosesə, digəri isə keçmişdəki ardıcıllığa. İndi sizə bir sualım var və bu bir növ tapşırıqdır. Bugün danışarkən ya da yazarkən bu zamanlardan hansını şuurlu olaraq istifadə etməyə çalışacaqsınız. Öyrəndiklərinizi praktikaya tökməyin tam zamanıdır.